Bax, o ənənələr, o xəstlər, o çətinliklər gəncləri əvvəla toyu gecikdirməyə vadar eləyir. Aha. O başa düşür ki, minimum 20-30 min toya lazımdır, xınayaxtıya lazımdır, nişana lazımdır, qız evinə gedilməlidir filan. Bu artıq fikirləşir ki, mən gərək bu xərcləri tapam, ödəyəm, işləyəm, eləcə də ailənin özü olsun, bu il eləməyə imkanımız yox, gələn il belə-belə, bəli, evlənmə yaşı artır. Bu çox ciddi problemdir. Aha. Və bunu da bunlar əgər normal eləsələr, sadə bir toy eləsələr, onlar bir növ qınağa çevriləcək. Əksinə insanlar onu dəstəkləməlidir. Deməlidir ki, bəli, bütün dünyada belə eləyirlər. Bu normaldır. Əsas məqsəd nədir burada? Məqsəd 70 cür yemək düzməkdir, yoxsa məqsəd evlənməkdir? Məqsəd evlənməkdir. Burada ailə qurulur. Bəli. İnsanlar gəlir onları təbrik eləməyə, bir iki dənə oynayar, sevinər, görüşər, öpüşər, şəkil çəkdirər, gedər. İndi bir boğazı quruyub bir çay içər, su içər. Əslində mən tərəfdarıyam ki, toylarda yalnız şirniyyat və meyvə verilməlidir. Bu buzbaş dolma yeri deyil, kabab yeri deyil toy. Bura bilirsinizmi, yeyib içmək məclisi deyil. Bu nikah mərasimidir, belə deyək. Bəli, göstərişə çevrilməmək. Bəli. Bu artıq maddi dəyərlər üzərində qurulan ailədir. Hı-hı. Maddi dəyərlər üzərində qurulan ailənin sonu yoxdur. Mən sizə deyim, bu barədə statistika yoxdur, amma mən sizə deyirəm, baxın, analiz eləyin. Əksərən boşanmalar dəbdəbəli toyların nəticələridir. Sadə təbii toy eləyənlər, yəni maddi dəyərlərə üstünlük verməyən, heç nəyə baxmadan ən sadə toy eləyən insanlar boşanmırlar. Bu ailə möhkəm olur. Çünki onlar mənəvi dəyərlər üzərində qurub ailə. Amma filan kəsin qızıdır, ayıbdır. Biz onu almışıq, gərək bahalı qızıl alaq, bahalı cehiz alaq, nə bilim, gedib kreditə girirlər 50 min, 100 min və sonra 10 il bu, hətta cavan ailənin özü də o krediti ödəyir, atanasını da bəzən ödəyir, bəzən özü də ödəyir. Bu ailənin həyatı zəhərə dönür sadəcə olaraq. Bir günlük. Bəli, bu, bəzən uşağı gecikdirirlər ki, 1-2 il kreditlərimizi qutaraq, uşaq olsa saxlaya bilmir. Belə şey olar. Yəni, bu hansı bir prinsipə uyğundur, hansı müasirliyə uyğundur, hansı qədimliyə uyğundur, heç nəyə uyğundur. Deyil. Bu ola bilməz belə bir şey. Bunu siz sual verirsiniz ki, bu hardan gəlir? Vallahi mən bilmirəm hardan gəlir. Yəni nə müasirlikdən gəlir, nə dünyadan gəlir, nə də qədimdə belə şey yox idi. Hardan gəldiyini mən aydınlaşdıra bilmirəm şəxsən özüm üçün. Bəlkə də göstəriş düşkünlüyünə gəlir. Təbii ki, o təsir var, amma niyə bu güclənir? Axı göstərişdir, məsələn, göstərişdirsə baxsınlar, elitlər necə toy eləyirdi, məsələn, xarici elitlərdə. Dünyanın ən məşhur müğənniləri falan, 50-100 nəfər yığılır, ayaq üstü, yüngül musiqi, təbriklər, filanlar, söhbətlər getdilər. Bəs bu yolla bizim öz adət-ənənələrimiz itib batıb getməyəcək? Yox, o adətləri necədir? Mən demirəm, tam onlar kimi eləyək, Avropalı. Bu yeni əlavə olunanları ləğv eləyək. Qədimdə necə idi? İnsanlar yığılırdı, şənni eləyirdi, çalıb, oxuyub, oynayırdılar. Yüngül, yüngül yemək olurdu. 50 cür yemək olmurdu ki, orada. Və yaxud 1000 dənə fişənglər, məsələn, şadlıq evin içində fişənglər yandırırlar, adam boğulur orada tüstüdən. Bunun burada yeridir. Yəni, və yaxud gəlin maşını mütləq 200 minlik maşın olmalıdır, və yaxud gəlin donu 10 minlik olmalıdır icarəsi və yaxud özünün qiyməti. Bu 200 manatlıq da ola bilər. Adi gəlin paltarıdır, bunun mahiyyəti odur ki, sən gəlinsən, bilinəsən ki, bax, bu şeylər filan salonda düzəltməliyəm saçımı, bu nə deməkdir? Yəni, sən ailənin gələcəyini fikirləşirsən, yoxsa sabah o pulları uşağının təhsilinə həsr eləyə bilərsən, ailənin inkişafına həsr eləyə bilərsən, daha yaxşı evdə yaşamaq, daha dünya görüşünü artırmaq üçün git səyahət elə filan elə. Axı bu pullar boşuna getdi, kimlərsə bəhrələndi və o bəhrələnənlər bunu dəb salır, bunu təbliğ eləyir, yox, ayıbdır. Gəlib deyirlər ki, hamı belə eləyir. Məsələn, gedirlər şadlıq evinə, deyir, 50 manatlıq da stol var, 70 də, 100 də. Şadlıq evinin rəhbəri deyir ki, sizin üçün ayıbdır, 50 manatlıq nə deyərləri, valla filan kəslər 100 manatlıq götürür, filan, onun da təsiri var, bu da psixoloji şeyə düşür də, təsirə düşür. Yəni buna ikinci dərəcə olmalıdır, maddi dəyərlər ikinci dərəcə olmalıdır, məqsəd və mahiyyət əsasdır.